Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İyulun 1-də şimal-qərb küləyinin güclənəcəyi gözlənilir. Axşama doğru tədricən mülayimləşəcək. Arabir yağış yağacağı ehtimalı var, bu barədə Mansit, AZA Milli Hidrometeorologiya Xidmətindən bildirilib. İyunun 30 bu gündüz şimal və qərb rayonlarından başlayaraq iyulun 1-i axşamadək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, arabir leysan xarakterli yağış yağacağı gözlənilir. Əsasən Balakən, Şəki, Qazax, Gəncə, Qarabağ və Şərqi Zəngəzur, Mərkəz Daran rayonlarında intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var, qərb küləyi arabir güclənəcək. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.